Aynur, salam, hər vaxtınız xeyir olsun, xoş eşitdim sizi. Bəli, haqlı olaraq vurğulayırsınız ki, bir neçə dəqiqə öncə Esenboğa hava limanına eniş elədi Azərbaycan Respublikası lideri və onun qarşılanma mərasimdə xüsusilə təşkil olunmuşdu. Fəxri Qaravul dəstəsinin müşayiəti ilə prezident artıq səfəri baş tutdu və bir neçə dəqiqədən sonra isə tərəflər arasında, yəni Azərbaycan Respublikası prezidenti İlham Əliyev ilə Türkiyə Respublikası prezidenti Rəcəb Tayyib Ərdoğan arasında təkbətək görüşün keçirilməsi nəzərdə tutulub. Vurğuladığın kimi elə iki tərəfli qarşılıqlı maraq doğuran məsələlərlə yanaşı regional və qlobal miqyaslı məsələləri müzakirəsində nəzərdə tutulub. İki tərəfli münasibətlər zəminində perspektivli əsas müzakirə predmetlərindən biri də strateji tərəfdaşlıq, eyni zamanda ticarət, iqtisadi dövriyyələrlə bağlı son vəziyyətdir. İlkin ehtimallara əsasən və bizə verilmiş məlumatlara əsasən də tərəflər arasında məhz bu aspektlərdən danışıqların nəzərdə planlaşdırıldığı bildirilib. Qeyd edeyim ki, son statistikaya əsasən tərəflər arasında hər iki ölkə arasında ticarət dövriyyəsində ciddi artım müşahidə olunur. Ötən ilin statistikasına əsasən ilk dəfə olaraq bu göstərici 7,5 milyard Amerika Birləşmiş Ştatları dollarına qədər yüksəlib. Tərəflər arasındakı istər podraçı, istərsə də sərmayədar şirkətlər arasında da qarşılıqlı əməkdaşlıq sürətli bir şəkildə davam etdirilir və yaxın perspektivdə də bu istiqamətə ticarət dövriyyəsinin daha da artırılması nəzərdə tutulub. Qeyd edim ki, bu günə qədər tərəflər arasındakı qarşılıqlı investisiya mübadiləsi çərçivəsi nə az, nə çox düz 526 layihə təqdim olunub və bu layihənin icrası sürətli bir şəkildə, operativ bir formada simulaşdırılıb. Tərəflər arasındakı artıq investisiyaların yatırımlarının da daha geniş miqyasda həyata keçirilməsi planlaşdırılır. Ümumiyyətlə, neft-qaz sektoru da günün əsas müzakirə mövzusudur və irəliyən dəqiqələrdə bu aspektə də diqqət çəkilməsi nəzərdə tutulur. Qeyd edim ki, özəlliklə Türkmənistan qazının Türkiyəyə çatdırılması onun nəqli prosedurunda Azərbaycanın bilavasitə iştirakı ilə bağlı da ilkin informasiyalar var və bildirilir ki, Azərbaycan eləcə də Gürcüstanın birbaşa iştirakı ilə hər iki ölkə qarşılıqlı bir şəkildə bu prosesdə iştirak edəcək və Türkmənistan qazını Türkiyəyə gətirəcək və bundan sonraki mərhələdə isə artıq Türkiyə Türkmənistan qazını Avropaya satan ölkə olacaq və bu istiqamətdə onu da demək yerinə düşər ki, artıq Azərbaycan təkcə Gürcüstanla deyil, eyni zamanda özü də təkbətək olaraq Türkiyə ilə birlikdə qaz nəqli, ixracı və ixalı prosedurlarında nə dərəcədə operativ və aktiv iştirak etdiyini bir daha nümayiş etdirmiş olacaq. Tərəflər arasındakı münasibətlər enerji, energetika müstəvisində də müzakirə ediləcək. Bir neçə dəqiqədən sonra məsələ media nümayəndələri olaraq biz də bu danışıqlara şahidlik etmiş olacağıq. İrəliyən dəqiqələrdə də ən son informasiyalardan sizləri də məlumatlandırmağa çalışacaq. Hələlik Aynur, mənim deyəcəklərim məlumatlar bunlardan ibarət idi. Buyurun, hələlik sözü studiyamıza. Təşəkkür.